Ölkə və dünya gündəmi ilə qarşınızdayıq. ARB xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərlidir. Axşamınız xeyir olsun. Birinci Qarabağ müharibəsi əlillərinə bir dəfəlik ödəmənin verilməsi qaydası hazırlanıb. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. Bildirilib ki, bir dəfəlik ödəmənin verilməsi qaydasına dair təkliflərin hazırlaması, bu istiqamətdə yerinə yetiriləcək işlərin əlaqələndirilməsi üçün yaradılan komissiyanın iclası keçirilib. 20 min şəxsi əhatə edəcəyi gözlənilən fərmanın icrası işlərini diqqətə çatdıran Nazir Sahil Babayev qeyd edib ki, layihə yaxın günlərdə Nazirlər Kabinetinə təqdim olunacaq. Qaydalar dövlət başçısı ilə razılaşdırıldıqdan sonra ictimaiyyətə açıqlanacaq. Xatırladaq ki, Prezident İlham Əliyevin fərmanına əsasən, birinci dərəcə əlilliyə görə 8800 manat, ikinci dərəcəli əlilliyə görə 6600 manat, üçüncü dərəcəli əlilliyə görə isə 4400 manat pul vəsaitinin verilməsi nəzərdə tutulur. 2022-ci ilin tədbirlər planına əsasən ümumilikdə 40 min hektar ərazinin təmizlənməsi planlaşdırılır. Mina Təmizləmə Agentliyinin İdarə Heyətinin sədri Vüqar Süleymanov bildirib ki, qurumun öhdəliyinə düşən ərazi 20 min hektar təşkil edir. Ötən il işğaldan azad edilən ərazilərdə ümumilikdə 20 165 hektar ərazinin təmizləndiyini deyən Vüqar Süleymanov vurgulayıb ki, 41503 ədəd mina və partlamamış hərbi sursat aşkarlanıb. İmzalanan müqavilələrə əsasən bu ildə Azərbaycana əlavə texnika və avadanlıqların gətirilməsi planlaşdırılır. Eləcə də 2023-cü ilədək 30 baş mina axtaran itin təhvil verilməsi nəzərdə tutulur. Bu il həmçinin böyük qayıdış proqramı üzrə Qarabağa ilk sakinlərin köç edilməsi gözlənilir. Onlara partlayıcı sursatların təhlükəsinə dair marifləndirmə təlimləri keçiriləcək. Türk Dövlətləri Təşkilatına üzv və müşahidəçi ölkələrin xarici işlər nazirlərinin yanvarın 11-də növbədən kənar görüşü keçiriləcək. İclasda xarici işlər naziri Ceyhun Bayramovun da iştirakı nəzərdə tutulur. Türkiyənin təşəbbüsü ilə reallaşacaq görüş video konferans formatında olacaq. Rusiya Müdafiə Nazirliyi sülh məramlarının Qazaxıstandakı vəzifələrini açıqlayıb. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının sülh məramları Qazaxıstanda hərbi əməliyyatlara cəlb olunmayacaq. Bildirilib ki, Qazaxıstan tərəfi ilə razılığa əsasən, sülh məramlı qüvvələrin hərbi qulluqçuları ölkədə asayişin bərqərar olması üçün yerli hüquq mühafizə orqanlarının və ordu hissələrinin apardığı əməliyyat döyüş fəaliyyətinə cəlb edilmir. Qeyd olunub ki, Qazaxıstana göndərilən sülh məramlılar həyati əhəmiyyətli obyektlərin, aerodromların, əsas infrastrukturun mühafizəsi üzrə tapşırıqları yerinə yetirirlər. Elə ixtişaşlar fonunda daha iki ölkə Qazaxıstana sülh məramlarının göndərilməsinə razılıq verib. Söhbət Qırğızıstan və Tacikistandan gedir. Qırğızıstan Parlamenti Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının sülh məramlı kontingenti tərkibində Qazaxıstana hərbi kontingentinin göstərilməsi barədə qərarı təsdiqləyib. Qərara əsasən Qazaxıstana 150 Qırğızıstanlı hərbçi göndəriləcək. Hərbi kontingent Qazaxıstanda əsas strateji dövlət və hərbi obyektləri mühafizə edəcək. Eyni zamanda Tacikistan parlamenti də öz hərbçilərinin kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının sülh məramlılarının tərkibində Qazaxıstana göndərilməsini təsdiqləyib. Belarus hərbi qulluqçuları isə Qazaxıstanda öz tapşırıqlarının icrasına başlayıb. Belarusun Müdafiə Nazirliyi sülh məramlı kontingentin konkret olaraq hansı tapşırıqları icra edəcəyini açıqlamayıb. Bununla yanaşı Qazaxıstana göndərilən Belarus hərbi qulluqçularının sayı da qeyd olunmayıb. Ermənistanın başnaziri Nikol Paşinyan Rusiya prezidenti Vladimir Putin'dən Qazaxıstanla bağlı atılacaq addımları müzakirə edib. Paşinyan administrasiyasının məlumatına görə telefonla danışan tərəflər Qazaxıstandakı vəziyyəti və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı çərçivəsində görüləcək tədbirlərlə bağlı fikir mübadiləsi aparıblar.
Bəli, Qazaxıstanın milli təhlükəsizliyinə və suverenliyinə yaranan təhdidlərə görə ölkədə vəziyyəti sabitləşdirmək üçün Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının kollektiv sülhməramlı qüvvələrinin Qazaxıstana göndərilməsi qərarı alındı. Qərarı isə təşkilatda bu il sədrliyi edən Ermənistan təsdiqlədi. Vaxtı ilə İnqilab rəhbəri Qazaxıstandakı hadisələri yatırmaq qərarı verdi. Ermənistan rəhbərliyinin dəyişən siyasəti ilə bağlı ekspertlər danışıb. 2018-ci il 12 aprel tarixi. Ermənistanda 11 gün davam edən xalq etirazları. Etirazlara rəhbərlik edən köhnə müxalifətçi millətvəkili, indinin isə inqilab yatıranı Nikol Paşinyan. Öz ideyalarına sadiq qalmayan Ermənistanın baş naziri, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının qoşunlarının Qazaxıstana göndərilməsi ilə bağlı bəyanat verməsi ilə bu dəfə də bizi təəccübləndirmədi. Amma dırnaqarası demokrat həm inqilabçı silahdaşlarının, həm də digər qüvvələrin qınağına tuş gəldi. Bir qrupda Qazaxıstana, yəni revanşist, revanşist və Paşinyan müxalifləri də deyirlər ki, niyə Azər Ermənistan Qazaxıstana kömək eləyir? Qazaxıstan rəhbərliyi müharibə dövründə heç bizə kömək eləməyib, Azərbaycanı dəstəkləyib, ona görə biz onlara dəstək verməməliyik. Təhlükəsizlik müqaviləsi təşkilatının özünə yönəlik tənqiddə ortaya çıxır ki, buna baxın, biz Azərbaycanla müharibə eləyəndə heç bizə kömək eləmədilər, ancaq Qazaxıstana kömək eləyirlər və Ermənistan da burada aparıcı rol oynamaq durumunda qalır. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının kollektiv sülhməramlı qüvvələrinin arasında az da olsa Ermənistan silahlı qüvvələri də yer alır. Bu isə ayrıca bir tarixi ironiyadır. Biz bildiyimiz kimi bunu 44 günlük vətən müharibəsi dövründə də, ona qədərki proseslərdə də, eyni zamanda 10 noyabr bəyanatı imzalandıqdan sonra keçən dövr ərzində də Ermənistan hərbi siyasi elitası tərəfindən, ordusu tərəfindən həyata keçirilən təxribatlar, terror hadisələri, terror aktları, eyni zamanda dinc əhaliyə qarşı addımların atılması, müharibə cinayətlərinin törədilməsi göstərir ki, Ermənistanın siyasi rəhbərliyi və hərbi rəhbərliyi, eyni zamanda ordusu heç bir halda sülh yaratma missiyasında iştirak edə bilməz. Özü xatırlatmaq istəməsə də köhnə inqilabçı Ermənistanın təhlükəsizlik normalarını pozarkən, küçə və magistral yollarını bağlayarkən, ona nə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv dövlətlərin hərbi birləşmələri, nə də Ermənistanın silahlı qüvvələri müdaxilə etmişdi. Hər bir halda Nikol Paşinyan yeni yola qədəm qoyur. O yol ki, dərc etdiyi bəyanatın hər sözünə görə məsuliyyət daşıyır. Azərbaycanın Qazaxıstandakı səfirliyi öz fəaliyyətini adi iş rejimində davam etdirir. Bu barədə səfirlikdən məlumat verilib. Bildirilib ki, səfirlik Almatı şəhərindəki ofis, Aktaudakı baş konsulluq və diaspora fəalları ilə mütəmadi əlaqə saxlayır. Baş verən hadisələr zamanı hər hansı vətəndaşımızın xəsarət alması ilə bağlı səfirliyə daxil məlumat daxil olmayıb. Hazırda Qazaxıstandan xarici ölkələrə uçuşların dayandırılması səbəbindən Azərbaycana geri dönə bilməyən vətəndaşlarımız tərəfindən səfirliyə daxil olan müraciətlər aidiyyatı üzrə cavablandırılır və onlara müvafiq məlumat və tövsiyələr verilir. Azərbaycanda qaz sayğaclarının sıfırlaması ilə bağlı 104 çağrı mərkəzinə 144 min müraciət daxil olub. Azərqaz İstehsalat Birliyinin keçirdiyi mətbuat konferansında bu barədə danışılıb. Bildirilib ki, limitin və ya qiymətin ləğv edilməsi, o cümlədən dəyişdirilməsi Azərqaz İstehsalat Birliyinin səlahiyyətində deyil. Eyni zamanda deyilib ki, sizə borçla bağlı bildiriş təqdim olunubsa və sayğaca baxış keçirildiyi zaman orada onun düz işləmədiyi görünürsə, bu onun mənfiyə işlədiyini göstərir. Qüsurla işləyən sayğacın dəyişdirilməsi qaz paylayıcısının üzərinə düşür. Limitin sıfırlanması kimi anlaşılan bir məqam var ki, bəli, smart sayğaclarda bu 31 dekabr gecə 00:00-dan sonra avtomatik olaraq yeni ilin limiti üçün hesablamalar gedir. Ödəniş olduqda artıq yeni ilin limiti ilə hesablaşmalar aparılır. Mexaniki tipli sayğaclardan istifadə edən abonentlərimiz üçün oxunuş bitdikdən sonra, yəni bildiriş təqdim olunduqdan sonra yeni ilin limiti tətbiq olunur.
Günün koronavirus statistikası var. Monitorda da görürsünüz, son sutkada virusa 547 yeni yoluxma faktı qeyd alınıb. 631 nəfər sağalıb, 9 nəfər dünyasına dəyişib. Hazırda 7081 nəfər aktiv xəstəmiz var. Peyvənd sayına gəldikdə bugün 31844 vaksin vurulub. Ümumi peyvənd sayı 11.439.000-dən çoxdur. Dekabrın 31-də istifadə müddəti bitmiş Pfizer-BioNTech peyvənd dozaları utilizasiya üçün bir həftə öncədən geri yığılıb. Səhiyyə Nazirliyindən bildirilib ki, hazırda peyvənd məntəqələrində tətbiq olunan vaksinlər yeni istifadə müddəti olanlardır. Xatırladaq ki, Pfizer-BioNTech preparatının istifadə müddəti 6 aydan 9 aya qədər uzadılmışdır. Hazırda tətbiq olunan Pfizer peyvəndlərinin istifadə müddəti isə martın 22-sində bitəcək. Şagird yer dəyişməsi müvəqqəti dayandırılır. Təhsil Nazirliyinin məlumatına görə, demək, proses yanvarın 12-si axşam saat 6-dan etibarən müvəqqəti olaraq dayandırılacaq. Səbəb, məktəblərdə siniflərin ikinci yarım il üçün komplektləşdirilməsi ilə bağlıdır. Portalın fevralın ikinci yarısında yenidən aktivləşdirilməsi planlaşdırılır. Amma bu 11-ci sinif şagirdlərinə aid edilməyəcək. Valideynlərimizi daha ətraflı məlumatlandırmaq üçün qeyd etmək istəyirəm ki, 11-ci sinif şagirdlərinin buraxılış imtahanlarında iştirak edəcəklərini nəzərə alaraq, fevral ayında portal aktiv olunduqdan sonra 11-ci sinif şagirdlərinin yer dəyişməsinə yəni, icazə verilməyəcəkdir. Yəni, bu funksionallıq proqram təminatında bağlı qalacaqdır. Və fərdi qaydada müraciətlər olduqda, yəni ki, hər hansı bir zəruri ehtiyacdan ailə yaşayış yerini dəyişdikdə, zəruri ehtiyac yarandıqda isə məsələ Təhsil Nazirliyi tərəfindən fərdi qaydada baxılaraq müraciətlərin təmin olunması yəni təşkil ediləcəkdir. Bakıda yerləşən məktəblərdən birində səhər saatlarında yanğın hadisəsi baş verib. Hadisə zamanı təhsil ocağının müəllim və şagird heyəti təxliyə edilib. Səhər saatlarında Bakının Əmircan qəsəbəsində yerləşən Aslan Muradov adına 84 nömrəli tam orta məktəbində yanğın baş verib. Qəflətən başlayan yanğın məktəbin ikinci mərtəbəsində sinif otağını bürüyüb. Məktəbin idarə heyəti ilkin olaraq yanğın söndürən balonlar vasitəsilə alova müdaxilə etməyə çalışsa da yanğın yeri böyüdüyündən hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq bölmələri çağrılıb. Yanğının elektrik xəttində baş verən qısa qapanmadan olduğu deyilir, bir sinif otağını əhatə edib və yanğın sırasında sinif otağının istilik sistemi də ziyan görüb ki, məhz bu su axıntısı onun nümunəsidir. Yanğının səbəbi hələ Fövqəladə Hallar Nazirliyi tərəfindən araşdırılır. Yəqin ki, bir ehtimal var ki, elektrikdən qısa qapanmadan baş verib yanğın hadisəsi. Həmin dəqiqə şagird müəllim kollektivini təxliyə olunubdur. Yəni, bugün Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölməsindən gəlib qısa müddətdə yanğını söndürüblər. Tüstü və duman digər sinif otaqlarına da keçdiyindən məktəbin dərslərini distant qaydada aparmasına qərar verilib. Hadisə zamanı xəsarət alanların olub-olmamasına gəlincə, yanğın sırasında xoşbəxtlikdən xəsarət alan və xəstəxanaya yerləşdirilən olmayıb, amma biz çəkiliş apardığımız məqamda məktəbin həyətinə təcili yardım briqadası çağırıldı. Onlar məhz tüstüdən zəhərlənən məktəb direktoruna tibbi yardım göstərirlər. Fövqəladə Hallar Nazirliyindən aldığımız məlumata görə məktəb binasının ikinci mərtəbəsində ümumi sayəsi 36 kvadrat metr olan otağın döşəməsinin bir hissəsi, pəncərələri içərisindəki əşyalar yanıb. Yanğın zamanı yanğın söndürənlər tüstü olan otaqlardan 80 nəfər şagird və işçi heyəti təhlükəsiz əraziyə təxliyə ediblər. Nərmin Kərim, Emil Rızayev, ARB Xəbər. Abşeronda narkotik satan iki şəxs həbs olunub. Bunlar Abşeron rayon sakinləri Məhəmməd Səmədov və Elnur Xəlilovdur. Səmədovda 4 kilogram, Xəlilovda isə 470 qram narkotik vasitə olan marihuana aşkarlanıb. Araşdırma zamanı bu şəxslərin narkotik vasitələrdən istifadə etməklə yanaşı satışını da təşkil etdikləri məlum olub. Saxlanılan şəxslərdən biri Səmədov əvvəllər də narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olduğu üçün məhkum edilib. Faktlarla bağlı cinayət işləri başlanılıb.
Gəncə və Göyçayda avtohuliqanlar saxlanılıb. Polisin saxla əmrinə qulaq asmayan avtohuliqanların şəhərdəki əməlləri sonda onları bir illik sürücülük vəsiqəsindən etməklə həm də 15 günlük həbsə salıb. Göyçayda avtoxülqanlıq edən şəxs saxlanılıb. Polis əməkdaşları Vaz-2101 markalı avtomobilin sürücüsü, şəhər sakini, Əli Əzizovu nəqliyyat vasitəsini yüksək sürətlə idarə etdiyi üçün saxla işarəsi verib. Lakin həmin şəxs buna məhəl qoymayıb və davamlı şəkildə yol hərəkəti qaydalarını pozaraq avtoxülqanlıq edib. Amma onun bu əməli uzun sürməyib. Sürücü saxlanılaraq bölməyə aparılıb. Şəhər istiqamətindən gəlirdim. Qaizçiləri əmr işarəsi verdi, saxlamadım. Tabetsiz göstərdim, tələsirdim deyə məhləmizə gəldim, qayıtsızlar da həmin bax qarşımı orada kəsdilər. Oxşar hadisə Gəncədə də yaşanıb. Şəhər sakini Elvin Quliyev idarə etdiyi Nissan markalı avtomobillə yollarda intizamsızlıq etməklə ictimai asayişi nümayişkəranə şəkildə pozub. Yol patrol xidməti əməkdaşlarının saxla əmrinə tabi olmayan şəxs saxlanılan zaman onun narkotik vasitələrinin təsiri altında olduğu da müəyyən edilib. Hərəkətdə olarkən polis əməkdaşlarını keçdim. Bir neçə dəfə saxla işarəsi verdilər, yenə də saxlamadım. 5 dəfə belə də gəldilər, saxladılar, sonra yenə sürdüm, həmin saxladığım yerdən getdim. Hər iki şəxs məhkəmənin qərarı ilə 15 sutka müddətinə həbs olunub və nəqliyyat vasitəsini idarə etmə hüquqları 1 il müddətinə məhdudlaşdırılıb. Paşinyanın Ermənistanın Rusiyaya səfir kimi keçmiş müdafiə naziri Vaqarşak Arutyunyanı təyin etməsi ölkə daxilində etirazlara səbəb olub. Əsas səbəb isə baş nazirin Moskvaya səfir kimi diplomat yerinə öz yaxın adamını göndərməsidir. Maraqlı məqamsa Paşinyanın bu addımı Türkiyə və Azərbaycanla başlatdığı intensiv danışıqlar eləcə də ölkədə həyata keçirmək istədiyi konstitusiya dəyişiklikləri fonunda artmasıdır ki, bu da özlüyündə ortaya maraqlı suallar çıxarır. Azərbaycan və Türkiyə ilə danışıqlar eləcə də ölkə daxilində aparılması nəzərdə tutulan reformlar fonunda Ermənistanın baş naziri Nikol Paşinyan növbəti maraqlı gediş edib. Belə ki, baş nazirin təqdimatı əsasında Ermənistanın keçmiş müdafiə naziri Vaqarşak Arutyunyan İrəvanın Moskvadakı səfiri təyin edilib. Bu vəzifəni son 5 ildə icra edən Vardan Taqanyan isə Ermənistana geri çağırılıb. Maraqlı məqam Arutyunyanın təyinatının heç də Ermənistan siyasi elitasında, xüsusilə diplomatlar arasında birmənalı qarşılanmamasıdır. Narazılığa əsas səbəbi isə hakimiyyətin diplomatik korpusa ixtisaslı şəxs yerinə siyasətçi təyin etməsidir. Bu da öz növbəsində Paşinyanın Arutyunyanın təyinatından maraqları üçün istifadə etmək niyyətini göstərir. Əslində, Arutyunyanın Ermənistan baş nazirinə yaxınlığı çoxdan bəlli idi. Bu da təsadüfi deyil. Ermənistanın mərhum ex-baş naziri Vazgin Sərkisyanın ən yaxın kadrlarından sayılan Arutyunyan, sabiq hakimiyyət nümayəndələrinin zərərsizləşdirilməsi əməliyyatlarında geniş istifadə edilib. Xüsusilə ex-nazirin Köçəryanla münasibətlərinin həddən artıq pis olması, onun Ermənistan baş nazirinin baş hərbi müşaviri vəzifəsinə, daha sonra isə müdafiə naziri vəzifəsinə qədər yüksəlməsinə şərait yaradıb. Arutyunyanın Paşinyanın güvənini qazanmasının daha bir səbəbi digər erməni məmurlarından fərqli olaraq siyasi ambisiyalarının elə də böyük olmamasıdır. Bu amil istefaya göndərildikdən sonra belə dəstəklənməsini təmin etdi. Diqqəti çəkən daha bir məqam Arutyunyanın Moskvaya səfir kimi məhz Azərbaycan və Türkiyə ilə danışıqların gündəmdə olduğu zaman göndərilməsidir. Bakı və Ankara ilə münasibətlərin yaxşılaşdırılmasında maraqlı olduğunu gizlətməyən baş nazir, bununla bağlı önəmli məqamların İrəvanda yox, məhz Moskvada həll edildiyini bilir. Buna görə də Nikol planlarını reallaşdırmaq üçün sadiq kadrını məhz Moskvaya göndərib. Üstəlik, Ermənistan lideri özü əsas təhdidin artıq daxildə yox, xaricdə olduğunu və hakimiyyəti üçün təhlükənin məhz Rusiyadakı erməni milyarderlərdən gələ biləcəyini anlayır. Xüsusilə Ruben Vardanyan kimi milyarderin Ermənistan baş naziri vəzifəsinə iddialı olduğunu açıqlaması Paşinyanın qorxularını bir qədər də artırıb. Belə təhdidə qarşı mübarizə üçün isə Paşinyana Moskvada Serj Sarkisyanın təyin etdiyi Toqanyanın yerinə Arutyunyan kimi şəxsin olması daha sərfəlidir. Rusiya ilə münasibətlərdə kəskin inkişaf məsələsinə gəlincə isə ekspertlər Arutyunyan dövründə bunun yaşanmayacağını bildirirlər. Onların fikrincə Paşinyanın bu addımı siyasi təyinatdan başqa heç nə ilə izah edilə bilməz.
30 il ərzində Ermənistan Xarici İşlər Nazirliyi heç vaxt bugünkü kimi oyundan kənarda qalmayıb. Ermənistan bugün faktiki olaraq 3 vacib prosesə cəlb edilib və bütün proseslərdə Xarici İşlər Nazirliyi yoxdur. Sərhədlərin delimitasiyası və demarkasiyası ilə bağlı prosesdə böyük ehtimalla Ermənistan Müdafiə Nazirliyi Müdafiə Nazirinin rəhbərliyi ilə iştirak edəcək. Regional kommunikasiyaların açılması Baş Nazirin müavini Miger Qriqaryana verilib. Ermənistan-Türkiyə münasibətləri isə Vitse Spiker Ruben Rubinyandadır. Yəni, Xarici İşlər Nazirliyi öz diplomatik personalı ilə bu proseslərdə ümumiyyətlə iştirak etmir və baş verən hər şeyi kifayət qədər uzaq məsafədən izləyir. Görünən odur ki, Paşinyan Ermənistanın təkcə daxili yox, həm də xarici siyasətini və bunu icra edəcək heyəti məhz öz istəyinə uyğun formalaşdırır. Bunun İrəvan üçün nə ilə nəticələnəcəyini isə zaman göstərəcək. Ermənistanın işğalından azad olunan torpaqlarımızda yenidən qurma işləri və bərpa sürətlə davam edir. Bu işlər çərçivəsində təbii ki, həmin ərazilərdə mövcud olan tarixi abidələrin bərpası ön sırada dayanır. Erməni vəhşiliyinə məruz qalan Azərbaycanın tarixi abidələrinin bərpası üçün yeni layihələr hazırlanıb. Azad olunan ərazilərdə yenidən qurma və bərpa işləri sürətlə davam edir. Artıq bu işlər çərçivəsində həmin şəhər və rayonlarda tarix mədəniyyət abidələrinin qurulması ilə əlaqədar yol xəritəsi sənədi hazırlanaraq aidiyyatı üzrə təqdim olunub. Eyni zamanda azad olunan ərazilərdə işğal muzeyinin yaradılacağı nəzərdə tutulub. Abidələrin pasportlaşdırılması və mühafizə zonalarının müəyyənləşdirilməsi işləri 2021-ci ildə də davam etdirilmişdir. Və qeyd etməliyəm ki, il ərzində 110 tarix mədəniyyət abidəsinin pasportu hazırlanmışdır. 72 abidənin isə mühafizə zonası ilə bağlı sənədlər başa çatdırılmışdır. Mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin rəisi onu da bildirdi ki, azad olunan torpaqlarda dağıdılan abidələrin bərpası üçün yeni bərpa mərkəzi yaradılacaq. Çünki abidələrin bərpası olduqca önəmli prosesdir. Həmin o bərpa mərkəzi çərçivəsində biz həm əlavə təlimlər keçək, bərpa prosesində iştirak edən hüquqi şəxslərin, gənc mütəxəssislərinin ən qabacıl yanaşmaları və cərəyanları bilməsini, onlardan məlumatlı olmasını təmin edək. Elmi tədqiqat, təlim tədris mərkəzi həm bir tərəfdən məsələnin nəzəri əsaslarını aşılayacaq, digər tərəfdən isə onun praktiki olaraq necə həll edilməsini və yerində həlli ilə bağlı deməli, vərdişləri öyrədəcəkdir. Azad Cəfərinin sözlərinə görə, müvafiq razılıq və layihə sənədləri olmadan abidələrdə qeyri-professional səviyyədə bərpa təmir və yenidən qurma işlərinin aparılmasına cəhd göstərilib. Bunun qarşısını almaq üçün isə Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan, Laçın, Kəlbəcər, Xocavənd, Tərtər və Qubadlıda monitoring keçirilib. Bugün şəhid pilot, polkovnik leytenant Rəşad Atakişiyevin doğum günüdür. 2019-cu ilin iyulun 24-də təlim uçuşları zamanı MiG-29 təyyarəsi qəzaya uğrayıb və qəhrəman pilot şəhidlik zirvəsinə ucalıb. Yaşasaydı bugün polkovnik leytenantın 37 yaşı tamam olacaqdı. Bizim doğum günlərimiz demək olar ki, eyni gündə olduğu üçün bu günün xüsusi əhəmiyyəti var. Hər zaman bu bizim ailəmizdə və Rəşadla mənim doğum günüm bir yerdə qeyd olunurdu. İndi belə bir gündə onun olmaması ailəmizin dayağının, eyni zamanda mənim həyat yoldaşımın, övladlarımın atasının və bizə əziz olan, dəyərli insanın olmaması doğrudan da çox acı vericidir. 2019-cu ilin yanvar ayının 7-sində biz Rəşadın ad gününü keçirdik. Hətta 34 yaşı tamam olurdu. Planlaşdırdıq ki, 35 yaşını yubiley şəklində daha geniş miqyaslı qeyd eləyək. Son uçuş 2019-cu il 24 iyul. Cəmi yarım saat öncə Rəşad Atakişiyev xanımına zəng edir. Evə nə alacağını soruşur. Yarım saatdan sonra isə Atakişiyevlər ailəsi üçün həyat tamamilə dəyişir. Xəzər dəniz üzərində MiG-29 təyyarəsi ilə təlim uçuşları həyata keçirən hərbi pilot Rəşad Atakişiyevin təyyarəsi ilə rabitə əlaqəsinin itdiyi deyilir. Ailə ümidlə Rəşadın sağ olduğunu düşünsə də, 27 gün sonra onun cansız bədəni Xəzər dənizindən tapılır. Dənizdə axtarışlar getdiyi üçün, dəniz bizim üçün inansız sevilməyən bir obyekt olub deyim, nə deyim, yəni ki, dənizi... Çox belə acı hissi ilə dənizə baxırıq, səmada daim onu axtarırıq, hər hansı bir hərbi təlimlər olsun, istər pilotlarla bağlı.
hər hansı bir tədbir olanda da hər zaman o bizim yaddaşımızı və qəlbimizə sızladır. Rəşad Atakişiyev şəhid olarkən iki oğlunu, Turqut və Qabili vətənə əmanət qoyur. Böyük oğlu Turqut atasının vəfatından xəbərdar olsa da, kiçik oğlu onun şəhid olmasını bilmir. Çalışır ki, o hisslərini gizlətsin, o bizə bildirməsin, amma onun qəlbində nə çəkdiyini bir ana olaraq mən duyuram. Kiçik oğlum isə, mən dəfələrlə öz müsahibələrimdə də demişəm, hələ kiçik olduğu üçün onun psixologiyasına pis təsir edəcəyini güman etdiyimiz üçün hələ də atasının uzaq bir döyüşlərdə olduğunu bilir və onun həyatda olmadığını bilmir. Ümid edir ki, nə vaxtsa da atası gələcək. Şəhid pilot Rəşad Atakişiyev aprel döyüşlərinin, Turaz Qartalı, həmçinin bir çox yerli və beynəlxalq hərbi təlimlərin iştirakçısı olub. Azərbaycan ordusunun 100 illiyi ilə bağlı keçirilən paradda ən çətin taktiki manevrləri həyata keçirib. Xanımı Könül Hüseynova deyir ki, aprel döyüşləri baş verən zaman Rəşad müharibənin tez bitdiyi üçün heyfislənir, torpaqlarımızın işğaldan azad olunmasını arzulayırdı. Təəssüf ki, ona azad Qarabağın səmasında süzmək qismət olmur. Yəqin ki, əbədiyyətə qovuşan pilot Rəşad Atakişiyevin ruhu indi böyük səfərimizdən xəbərdardır və Şuşanın, Laçının, Ağdamın, bütünlükdə Qarabağın açıq mavi səmasında göylərə yüksəlir, vətənin artıq doğma əllərdə olduğunu görüb gülümsəyir. İlahə Məmmədova, Cavad Qədirov, ARB Xəbər. Allahdan rəhmət diləyirik və davam edirik. Ölkədə hava şəraiti dəyişəcək. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə yanvarın 8-i səhərdən 9-u səhərədək Bakıda və Abşeron yarımadasında güclü şimal-qərb küləyi əsəcək və küləyin bəzi yerlərdə arabir güclənəcəyi gözlənilir. Fövqəladə Hallar Nazirliyində elə hava şəraiti ilə bağlı əhaliyə müraciət edib, güclü küləyin səbəb ola biləcək təhlükələrdən qorunmaq üçün diqqətli davranaraq yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin hündür ağacların altında dayanmamaq tövsiyə olunur. Həmçinin yanğın təhlükəsi qaydalarına ciddi riayət edilməlidir. Xristiyan aləminin əsas bayramlarından olan Milad ənəniyə görə İsa Məsihin Viflim şəhərində dünyaya gəlməsinin şərəfinə qeyd olunur. 100-dən artıq ölkədə rəsmi dövlət bayramı sayılan Milad Gəncədə Aleksandr Nevski Rus Pravoslav kilsəsində də qeyd olunub. Azərbaycanda mövcud pravoslav kilsələri arasında ən qədimlərindən olan bu məbəd tolerantlıq nümunəsidir. Gəncədə yerləşən Rus Pravoslav kilsəsinə səhər saatlarından etibarən axın başlayıb. 135 illik tarixə malik məbədə gələnlər İsa Məsihin mövlüdü münasibəti ilə dini ayinləri yerinə yetirərək şam yandırıb dualar ediblər. Adətən yanvarın 6-sından 7-sinə keçən gecədən başlayır dua mərasimləri. Bu bayramın da özünə məxsus adət və ənənələri var. Misal üçün, milad orucu tutulur. Bu zaman müəyyən müddət ərzində ət xörəklərindən imtina edilir. İnsanlar bir-birlərinə hədiyələr verir, təzə paltarlar geyinirlər. Xristiyan aləminin ən əlamətdar ikinci bayramı sayılır milad. Hamı bayram əhval ruhiyyəsindədir və bu bir həftə davam edəcək. İsa Məsihin doğum günü münasibəti ilə adət ənənələr icra olunacaq, şiniyyatlar paylanacaq. Bilirsiniz ki, onun adı Quranda da tez-tez çəkilir. Onu da deyim ki, bu kilsəni müsəlmanlar da ziyarət edir. Və biz burada dinlər arası qarşılıqlı dərin hörmət hiss edirik. Hətta ikinci vətən müharibəsi zamanı ön cəbhədə olan döyüşçülər üçün bu kilsədə daim dualar oxunurdu. Kilsə əməkdaşları əsgərlər üçün corablar toxuyub göndərirdilər. Kilsəmizin 44 günlük müharibədə ağır günləri oldu. Gəncə raket hücumuna məruz qalan zaman bina zərər görmüşdü. Aleksandr Nevski Rus Pravoslav kilsəsi 1887-ci ildə inşa edilib. Məbəd köhnə qəbirsanlığın yerində həm yerli pravoslavların, həm də müsəlmanların xeyriyyə vəsaiti hesabına ucaldılıb. 1935-38-ci illərdə kilsə muzey kimi fəaliyyət göstərib. Daha sonra bu muzey yerli məscidlərdən birinə köçürülüb. Bu müddət ərzində kilsə kafedral ambar kimi istifadə olub və nəhayət 1946-cı ildə məbəd Rus Pravoslav kilsəsinə qaytarılıb. Kilsə son dəfə 2017-ci ildə tikilməsinin 130 illiyi münasibəti ilə təmir olunub. Gəncə şəhərində məskunlaşan 2000 nəfərə yaxın pravoslav əlamətdar günlərdə bu məbədi daha sıx ziyarət edir. Şamlar yandıraraq sülh, əminamanlıq və xoşbəxtlik diləkləri ilə dualar oxuyurlar. Xəyalə Mürsəl, Fərrux Qafarov, Aytaç Seydova, ARB Xəbər.
Bu, buraxılışımızın sonuncu süjeti idi və bununla da Ayırba Xəbər bugünlük efirdə işini yekunlaşdırır. Amma kanalı dəyişməyin, diqqətinizə görə minnətdarım.